İraqlı hakerlər işğal altındakı Qüds şəhər bələdiyyəsinin Yerusəlim saytını və Müdafiə Nazirliyinin dəmir günbəz istehsalı üzrə ixtisaslaşmış Rafael hərbi şirkətini hədəf alıblar. İraqlı hakerlərin kiber hücumu nəticəsində həmçinin Qüds şəhərinin saytı və vergi ödəmə sistemi çöküb. Hakerlər bələdiyyənin rəsmi saytını sındırandan sonra mesaj yerləşdiriblər. Təəssüf ki, bugün bağlıdır. İraqdan Əli İbn Əbu Talibin ölkələrindən hücuma məruz qalmışsınız. Çalışın Xeybərdəki babanızdan Zülfüqar qılıncını soruşun, deyə ismarışda qeyd edilib.